Türkiyənin ticaret platforması olan Trendyol, məhsullarını alıcılara birbaşa, kargo şirkətlərinin vasitəçiliyi olmadan çatdıracaq. Unikal xəbər verir ki, bu barədə şirkətin prezidenti Çağlayan Çətin məlumat verib. Onun sözlərinə görə, məhsulların əsas satış bazarları olan Avropa və Yaxın Şərq ölkələrində çeşitləmə mərkəzləri və ambarlar yaradılacaq. Məqsədimiz Türkiyədəki məhsulları Avropa və Yaxın Şərq ölkələrinə müştərilərin qapısına çatdırmaqdır. Bunun üçün platformamıza Alman və Ərəb dilləri də əlavə olunacaq, deyə bildirib.